Təəssüflər olsun ki, bölgəmizdəki ixtilaflar durulmur. Bunun son nümunəsi bir qayda olaraq dondurulmuş qiymətləndirilən Dağlıq Qarabağ münaqişəsinin alovlanması oldu. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu parlamentdə büdcə müzakirələri zamanı çıxışında deyib. Türkiyə ilə Azərbaycan arasında əlaqələr dünya ölkələri üçün nümunə olmalıdır. Biz müasir Türkiyə-Azərbaycan birliyini yaratdıq deyə nazir bildirib. Can Azərbaycana verdiyimiz dəstəyin arxasında sadəcə bu münasibətimiz deyil. Azərbaycanın beynəlxalq hüquqa görə haqlı və 30 ildir torpaqları işğal altında olduğu üçün haqsızlığa məruz qalan tərəf olması dayanır. Münaqişənin əvvəlindən etibarən gərgin bir diplomatik səfərbərliyi elan etdik. Təmaslarımızda bütün dünyaya Ermənistanın PKK, PYD, YPG terrorçularını Dağlıq Qarabağda yerləşdirdiyini, ermənilərin mülki əhalini qəsdən hədəf aldıqlarını göstərdik. Bu ölkənin Türkiyə əleyhinə apardığı təxribatı da göz önünə sərdik deyə Türkiyəli nazir vurğulayıb. Çavuşoğlu qeyd edib ki, ATƏT-in Minsk qrupunun 30 ildir davam edən ətaləti qarşısında Türkiyə-Azərbaycanın haqlı mübarizəsini beynəlxalq planda ləyaqətlə müdafiə etmək üçün proseslərə qoşulub. Ermənistan onsuz da münaqişənin diplomatik həlli yoxdur, dedi. Nəticədə Azərbaycan liderliyi və qəhrəman ordusu ilə döyüş meydanında qazandığı qələbə ilə 30 illik status-quo-nu dəyişməyi bacardı. Ermənistan da meydanda təslim olmaq məcburiyyətində qaldı. Azərbaycana həm döyüş meydanında, həm də diplomatiya masasında tam dəstək verdik. Regionda bizim iştirakımız olmadan oyun qurulmayacağını, sülh və sabitliyin yolunun Türkiyədən keçdiyini dost da, düşmən də bir daha gördü. Bundan sonra da qardaş Azərbaycanın haqlı davasını dəstəkləməyə davam edəcəyi deyə Mövlud Çavuşoğlu qeyd edib. Nərmin Aydınqızı, Baku TV.